Now we have assessment table and the groups we assess the other groups. Now begin with rain group. Rain group, stand up. Stand up. Okay. Five. Can answer the question. Suallara cevap verme. Five. Can new words. Can use new words. Yeni sözler işletme. Five. Then. Can make up sentences. Sen cümle kurma. Four. Five. Okay. Then. Cooperation. Emektaşlığa göre. Five. Okay. Then second group is snow group. Snow group. Five. Can use new verb. Four. Okay. Five. Corporation. Five. Okay. Call group. Down. Call group. Give your marks. Group. Give your marks. Five. Four. Five. Then. Okay, first group's point is, rain group's point is 39, snow group's point 38, and cold group's point is 37. Our leader is rain group. Let us applaud rain group. Okay, thank you. Now, children, you will write essay at home about what is the weather like in your city. Demek ki evde senin şehrinde hava nedir mevzusunda esi yazıyorsunuz. Have you any problem? Have you any question? Okay, thank you. That's all for today. Müellimlere de gösterim minnettarlığımı bildiriyorum. İndi olabilir, ne demeyi sorar olabilir. Ben sizin şahitliğiniz olacağım. Neyse, acaba nöksan, ilat varsa dinlemeye bir memnuniyetle hazırım. Ki həmin müəllimi öz yetişdirməmizi fəxr edirik ki, onlar bugünkü gündə bu dərəcədə bir dərs təşkil edibdi. Ümumiyyətlə onun dərslərinin hamısı səviyyəli dərslər olubdu. Bugünkü dərsində də kollektivlə bərabər iştirak elədik. Çox fəxr edirik ki, öz şagirdimizin bugünkü nailiyyətləri bizi sevindirir. Bu
indiki şagirdlərimə də arzum odur ki, siz də anar müəllimimiz kimi yüksək nailiyyətlər əldə edəsiniz, bizi sevindirəsiniz. Müəllimimizdən həmişə nümunə götürəsiniz ki, müəllimimiz məktəbin adını nə tər ucaldırsa, siz də çalışın ki, o qədər olmasa da siz də məktəbimizin adını ucaltmağa çalışın. Bəzən elə uşaqlarımız olacaq ki, bəlkə anardan da yüksək səviyyə qalxacaqdır. Bax, mən o günü arzulayıram. Amin, inşallah. Sağ olun. Mahir müəllim, sevimli həmkarım deyildi müəllim. Arzu edirik ki, bundan da yüksək səviyyəli dərslər keçsin. Gələcəkdə uğurlar. Hər kəsə öz minnətdarım bildirirəm. Gələn ayaqlarınız var olsun. Allah razı olsun. İradları da içməyə hazıram. Bu sonra tərif deyərsin. Çox sağ olun.